8 ay ərzində Azərbaycan ərazisindən tranzit yük axını 47% artıb. Azərbaycan qonşu ölkələrlə əməkdaşlığın möhkəmləndirilməsi istiqamətində addımlar atır. Bu fikirlər Başnazirin müavini Şahin Mustafayev Şimal-Cənub Nəqliyyat Dəhlizinin inkişafındakı perspektivlərinə əsr olunan tədbirdə səsləndirib. Başnazirin müavini bildirib ki, Azərbaycan dəmir yol sahəsində bir sıra layihələrin reallaşdırılması ilə məşğuldur. Bu layihələr dəmir yollarının, təmir mərkəzlərinin tikintisi, yeni lokomotivlərin alınmasıdır. Şimal Cənub və Şərq-Qərb nəqliyyat dəhlizinin kəsişməsində yerləşən Azərbaycan əhəmiyyətli nəqliyyat və logistika mərkəzinə çevrilir. Rusiya, Azərbaycan və İran yüklərinin sadələşdirilmiş daşınması barədə razılıq əldə edib. İran İslam Respublikası ərazisində Astara və Rəşt dəmir yolu hissəsinin tikintisinin tezliklə həyata keçirilməsi Şimal Cənub beynəlxalq nəqliyyat dəhlizinin tam miqyasda işə salınmasında rol oynayacak. Bugünkü görüşümüzün əsas məqsədi lazımi yeni infrastruktur layihələrinin həyata keçirilməsi, razılaşdırılmış daşıma tariflərinin tətbiq edilməsi, nəqliyyat vasitələrinin səmərəli istifadəsi və sərhəd keçid məntəqələrinin buraxılış imkanlarının genişləndirilməsi, elektron sənəd dövriyyəsinin təşkil edilməsidir. Azərbaycan, Rusiya və İran vahid dəmir yol şəbəkəsi inşa etmək niyyətindədir. Şimal-Cənub beynəlxalq dəhlizinin inkişafı üzrə işçi qrup ölkə rəhbərlərimiz tərəfindən yaradılıb və onun inkişafı üçtərəfli əməkdaşlıq üçün vacibdir. Rusiya üçtərəfli formatdan məhsuldar əməkdaşlığa hazırdır. Biz vahid dəmir yol şəbəkəsinin tikintisini planlaşdırırıq. Bunun tikintisi qərb dəhlizi ilə yük axınını 15% artırmağa imkan verəcək. Həmçinin logistika xidməti və tarif mexanizminin yaradılmasını vacib hesab edirik.